Ölkə ərazisində payızın sonu üçün yüksək temperatur qeydə alınır. Ekologiya və Təbii Sərvətlər Nazirinin müavini Umayra Tağıyeva bildirib ki, Bakıda və Abşeron yarımadasında 20 sm-də güclənən cənub istiqamətli külək havanın temperaturunun 24,6 dərəcəyədək yüksəlməsi ilə müşahidə olunub. Bu Tağıyeva qeyd edib ki, son 10 illiklərdə yalnız 2006-cı ilin Noyabrın 4-də Bakıda havanın maksimal temperaturu 24,7 dərəcə istə olub. Amma bu ilin noyabr ayında artıq nisbətən soyuq keçən ayın 3-cü 10 günlüyündə temperatur iqlim normasından xeyli yüksək olub. Ümumiyyətlə noyabrın ötən 25 günü ərzində havanın temperaturu iqlim normasından 7.5 dərəcəyədək yüksək qeydə alınıb. O, əlavə edib ki, bu ay bir çox ölkələrdə hava anomaliyaları ilə zəngin olub. Bəzi ölkələrin iqlim şəraitinə səciyyəvi olmayan atmosfer hadisələri qeydə alınıb. Gedədəki Noyabrın 27-si səhərdən Bakıda və Abşeron yarımadasında şimal-qərb küləyinin arabir güclənəcəyi, 28-də arabir yağış yağacağı, havanın temperaturunun ötən günlərlə müqayisədə 5.9 dərəcə aşağı enəcəyi gözlənilir. Azərbaycanın rayonlarında da 27-si gündüz dağlıq ərazilərdən başlayaraq 28-i gündüzədək hava şəraitinin bəzi yerlərdə arabir yağıntılı, ayrı-ayrı yerlərdə isən xarakterli olacağı Dağlıq və dağətəyi rayonlarda qar yağacağı ehtimalı var. Qərb küləyi bəzi yerlərdə saatda 23-28 əmstək güclənəcək.